Bakı sakinləri də bu müzakirədə iştirak edir. Onlardan soruşmuşuq ki, hər il 7000 ailəyə 5000 manat dəyərinə vəsait ləvazimat veriləcək ki, onlar da öz işlərini qura bilsinlər. Sizcə Azərbaycan şəraitində bu proqramın işləməsi nə dərəcədə realdır? Onu eləyəcəklərsə, deməli, bəzi şeylərdən kəsəcəklər, hansısa işlərdən, nə bilim, ya proyektlərdən kəsəcəklər, onu eləyəcəklər. Amma yenə də belə də davam eləsə, inanmıram ki, nəsə alına bilə. Hələ ki, heç nə görmürük. Hələ ki, bana necə var idi, daha da pis olurdu. Baxarıq da, inşallah. Bu proqramın keçirilmə təşəbbüsü təqdirə layiqdir və hər bir ailənin maddi rifahını və sosial rifahını yüksədilməsi əlbəttə ki, prioritet məsələlərdən biridir. Kiçik biznes üçün məncə ən minimal 10.000 dəyərində olmalıdır. 5.000 çox azdır. Yəni, imkan verməyəcəklər hal-hazır ki, vəziyyətdə, belə deyərdim. İnandırıcıdır ki, yəni, belə bir şey olacaq, vallaha. Hamı deyir, ancaq həyata keçirən olmur. Heç həyata keçirən, biz görməmişik. Bu qədər. Ümumiyyətlə inanmıram. Bu yalan vəddlər namı söyləyir. Cəmaatı ümidləndirirlər. Dövlətin özünü məşğulu proqramından gözləntiləri ilə bağlı Facebookda da müzakirə açmışıq. Onların da cavablarından indi tanış olacaqsınız. Ramin Ağabalayev imzalı oxucu düşünür ki, xalqı yenidən borclandırmaq məqsədi güdür. 5000 manata bizdə iş qurmaq olursa, işi qurub hazır şəkildə versinlər və istəyənlər icarəyə götürüb işlətsinlər. Eyvaz Əlizadə imzalı oxucu yazır ki, 5000-lə heç keyfiyyətli təhsil almaq mümkün deyil. Hökumətin belə bir addımı şəffaf bir şəraitdə belə xeyirsiz olardı. Daha yaxşı olar ki, biznes kreditlərinin faizi azaldılsın və biznesdə şəffaf, ədalətli mühit yaradılsın. Başqa bir oxucu yazır ki, həmin pulla Bakı ətrafında olan sahələrə su çəksinlər, insanlar əksin, becərsin, hələ bir iş yeri də açılar orada, torpaqlar suya görə istifadəsiz qalıb. Fikrət Səmədovsa düşünür ki, heç 105 min manatla da güvənli iş qurmaq müşkül məsələdir.